Mövcud qaydalara əsasən sertifikasiya qiymətləndirməsində iki mərhələdən istifadə olunur. Birinci mərhələdə müəllimlərimiz maksimum 60, ikinci mərhələdə isə müsahibə olaraq 40 bal toplamaq imkanlara malikdirlər. Ona görə təklif edirik ki, əməyin qiymətləndirilməsi və əmək kartımları iki mərhələnin yekununa əsasən aparılsın. Əgər müəllimimiz birinci mərhələdə imtahandan 45 bal toplayıbsa, ikinci mərhələdə 40 balı varsa, o halda onun ümumi topladığı bal 85 baldır. Və nəsə də bu ümumi balların 85% deməkdir. Ona görə təklifimiz ondan ibarətdir ki, bu zaman 80%-dən daha yüksək bal toplamış müəllimlərimizin əmək haqları ən yüksək əmək artımı ilə həyata keçirilsin. Digər müəllimlərimiz üçün yeni differensial sistem tətbiq olunsun. Bütövlükdə əmək haqqı artımları yalnız imtahan deyil, iki mərhələnin əsasına uyğun olaraq aparıla bilər və iki mərhələnin əsasına uyğun olaraq yüksək bal toplamış müəllimlərimizdə daha yüksək, yəni 35% əmək haqqı artımına gedilməsi mümkün ola bilər.